Yine zulmət çökür pəncərələrdən, yine tənhalıqdan yaman qorxuram. Qorxudan yayılan uşaqlar kimi yine de məcburam xəyallar quram. Qorxunç duyğulardan qurtulmaq üçün gizlənəm gülüzlü xatirələrdə. Qara pəncərimin gözləri üstə, bu gecə yine de çəkəm ağ pərdə. Rəsmin mənə baxsın soyuq divardan, itim baxışında azım bir qədər. Kövrəlib bir qələm bir vərəq tapım, əsrəti vəsv edim yazım bir qədər. Daldıqca bu hissin dərinliyinə, açım ürəyimi nə var söylüyüm. Necə darıxmışam etiraf edib, qarşında qürurun qəddini əyim. Üz-üzə gələn dalal olan dilim arxanca o qədər çağırır səni. Sənsiz keçirdiyim hər bir saniyəm dəli parça-parça məhv edir məni. Kaş ki biləsən ki hər gün, hər gecə sənin xəyalını sarır bu qollar. Dönməyə çalışsan hər addımında, ayağın altından öpər bu yollar.